Yani istenilen kırmızı kumafkana boşanda söndü. Yanlarım gözümü yakışı görmedi ya. O kırmızı kumafkana kapattı. Yani dostların en önemli yaşadığı çetinlik de bu yeni telefon modelleri. Alışmak mı? Bir ay meğer değildi ki bu smartphone dövdü. Hayır, bu smartphone'ların da bir zibili vardı ama sen döndürme rejimine koymuşsun, dönmüyor. Bugün noyabrın 25-ində həbs müddəti başa çatan Azərbaycan Xalq Cəbhəsi Partiyası rəyasət heyətinin üzvü Qarabağ Savaşında əlil olan Asif Yusifli azadlığa çıxıb. Asif Yusifli 2014-cü il noyabrın 25-ində saxlanılıb. O, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 178.3.2-ci maddələri ilə təqsirli bilinərək 7 il 6 ay azadlıqdan məhrum edilib. Ali məhkəmə işdə olan yüngülləşdirici halları nəzərə alaraq 62-ci maddəni tətbiq edib və cəza müddətini 6 ilə endirib. Qanuna dəyişiklikdən sonra cəza müddəti 1 ildə azaldıb. Gözəl bir gün dostumuz, əqidə yoldaşımız 5 il həbsi günə-gün çəkərək Seymur bəyin rekordunu yenidən təzələyərək sıralarımızdan Asif bəy mübariz bir cəbhəçi, əqidəli vətənpərvər, Qarabağ qazisi, vətən hara çağırıbsa ora gedib baş üstə deyərək və cəbhəçilərin arasında bilirsiniz Asif bəyin nə ilə məşhurdur. Asif bəydən bir stat istəsəz hamı gülməyə başlayır, bilirlər. Ən yüksək səviyyədə. Deməli, bu Asif bəyin şuarıdır. Döyüşəndə də ən yüksək səviyyədə, oxuyanda da, mübarizə aparanda da, həbsdən də, çıxanda da. Hər şeyi Asif bəy ən yüksək səviyyədə eləyib. Və çox şükürlər olsun ki, artıq bu çətin zamanlar arxadadır. 5 illik həbs arxada qalıb. Özünüz gördünüz ki, həbs müddətində çalışıb səmərəli keçirsin, oxuyub, idman eləyib. Həbs olunanda çox narahat idik səhhətindən və indi gördüyünüz kimi şükürlər olsun ki, xüsusi bir müalicə imkanı olmasa da, amma özünün hesabına artıq xeyli dərəcədə yaxşıdır. Bu da bizim üçün bir təsəllidir ki, həbs olunanda çox narahat idik və səhhəti doğrudan da çox pis idi. İndi şükürlər olsun ki, yaxşıdır. Əqidəsi daha da möhkəmlənmiş, öz üzərində işini daha da təkmilləşdirmiş, özünə inamı daha da möhkəmlənmiş, yenidən özünün elan elədiyi kimi, harada qalmışdısa oradan davam eləyir və Asif bəy həbsdən çıxandan sonra elə ilk möhtəşəm açıqlamasını verdi, mübarizəyə davam. Ailə hakimiyyətinə tamam. Xoş gəldin qardaşım, sənlə fəxr edirik. Asif Yusifli ittihamı qəbul etmir, həbsini siyasi sifariş sayır. Əslində, Asif bəylə bir yerdə bu 5 illik həbs cəzasını anamız da çəkib. Allah əziyyətlərinin bəhrəsini versin. Başqa analara yaşatması. Çox əziyyət oldu doğrudan da. Biz bilirik də Asif bəy ölümün gözünün içinə dik baxan adamdır. Asif bəydən heç narahatçılığımız yox idi açıq. Mən elə hər dəfə gəlib gedəndə deyirdim ki, Allah götürməz bu ananın çəkdiklərini. Buna niyə bunu çəkdirirsən? Axı bu cür oğul böyüdü. Üzvü olduğu AXÇP bəyan edib ki, Asif Yusiflinin həbsinin gerçək səbəbi özü kimi Qarabağ əlili olan Zaur Həsənovun intihar həddinə çatdırılmasına etiraz olub. Zaur Həsənov haqsızlığa məruz qaldığını bəyan edərək deputat Səttar Mehbalıyevin rəhbəri olduğu Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının binası önündə özünü yandırıb. Həsənov xəstəxanada vəfat edəndən sonra Asif Yusifli Fəvvarələr meydanında etiraz aksiyası keçirib.